Valerinin maşın almağında xəbərim yoxdur. Mübarəkdir. Sağlığıma qismət olsun. Bunu Qaynar İnfo'ya açıqlamasında meyxana ifadçısı Ağa Mirzə həmkarı Balalinin 255 min manatlıq avtomobilindən danışarkən deyib. Ağa Mirzə Balalinin hazırda həbsdə olan Rəşad Dağlının ailəsinin ciddi dəstək olduğunu bildirib. Cavandır, xeyirxah adamdır. Rəşada necə dəstək olur? Rəşadın övladlarını əl tutur. Allah onu qorusun. Bizim dövrün meyxanacılarında maşın sürməyə həvəs yox idi. Elə indi də həftələrlə maşın qarajdan çıxartmıram. Səhnəyə təzə gələn meyxanacı 255 min manata maşını necə ala bilər? Sualına cavab olaraq Ağa Mirzə deyib ki, ağlı başında olan hər kəs ala bilər. Borcla, kreditlə də olsa alırlar. Tək ki, zirzibillərdən, pis işlərdən uzaq olsunlar. Maşınları, evləri, bağları olsun ki, başqa şeyə vaxt ayırmasınlar. Meyxanacıya kim bahalı hədiyə edər? Hədiyə ancaq qadın müğənnilər üçündür. Qeyd edək ki, meyxanacı Balalı özünə lüks avtomobil alıb. Onun idarə etdiyi BMW X7-nin 2023-cü il model avtomobilinin qiyməti 255 min manatdır.